Vətən müharibəsi əlili, bu vətən üçün xidmət etmisən deməkdir. Vətən müharibəsi əlili adı düşünmədən canını vətən üçün qurban vermək istəmisən deməkdir. Vətəni üçün xidmət edib, canını vətəni üçün qurban verməyə hazır olan vətən müharibəsi əlillərimizdən biri də Mayor Şabanov Vüsal Zabitoğludur. Vüsal 1984-cü il oktyabrın 14-də Sumqayıt şəhərində anadan olmuşdur. 1991-ci ildə Sumqayıt şəhərində yerləşən 21 nömrəli tam orta məktəbdə təhsil almağa başlayan Vüsal 1999-cu ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olur. Liseyi bitirdikdən sonra Heydər Əliyev adına ali hərbi məktəbə daxil olan Vüsal 2006-cı ildə leytenant rütbəsi alaraq məzun olur. 2007-ci ildə tağım komandiri kimi xidmət etməyə başlayan Vüsal xidmət dövründə ancaq cəbhənin ön xəttində xidmət etmişdir. Nizam-intizamı ilə seçildiyi üçün medallarla təltif olunmuş, dəfələrlə təşəkkürnamə almışdır. İkinci Qarabağ müharibəsinin ilk günlərindən döyüşə atılan Vüsal, Ağdam, Tərtər, Goranboy, Talış, Suqovuşan, Murovdağ istiqamətində gedən döyüşlərdə aktiv iştirak etmişdir. Düşmənin piyada əleyhinə minasına düşərək yaralanan Vüsal, sol ayağının 1/3-ni itirmişdir. Yaralı olmasına baxmayaraq, döyüş meydanını tərk etmək istəməsə də, Vüsal təcili olaraq Tərtər rayon mərkəzi xəstəxanasına aparılır. 2 dəfə əməliyyat keçirən Vüsal, müalicədən sonra yüksək texnologiyalı protez ilə təmin olunmuşdur. Müharibədə göstərdiyi şücaətə görə Ağdamın, Suqovuşanın azad olunmasına görə cəsur döyüşçü, şücaətə görə medalları ilə təltif edilmişdir. Qəhrəman mayorumuz həmçinin Ali Baş Komandanla görüşmüşdür. Ailəlidir, 2 qızı və 1 oğlu vardır.